Mərhum Saduq Rahmatullah Alay mötəbər sənəd asasında Nuh vəkallidən bir rəvayət nəql edir. Kufə məscidində Hzrət Əmirül Möminin Əleyhəssalamın -əl -əl huzuruna gəldim. Salam verib arz etdim. Essalamu aleyka Ya Amirul Mu'minin ve rahmatullah. O həzrat buyurdu. Ve aleykessalam ve rahmatullah ve bərəkət. Daha sonra arz elədi. Ya Amirul Mu'minin, mənə məuzə ilə. Həzrat buyurdu. Ya Nuh. Yaxşılıq elə ki, sənə də yaxşılıq etsinlər. Ərz elədim: "Ya əmirəl möminin, mənə çox möizilə." Həzrət buyurdu: "Başqalarına rəhmlə ki, sənə də rəhmətsinlər." Ərz etdim: "Ya əmirəl möminin, mənə çox möizilə." Həzrət buyurdu: "Yanı Xeyr və yaxşı sözlər danış ki, yaxşı yad olmasın. Ərz etdim: "Ya Əmirəl Möminin, mənə yenə də mövzə elə." Hazrət buyurdu: "Qeybət eləməkdən çəkin, çünki qeybət cəhənnəm işlərinin yemidir." Daha sonra buyurdu: "Halal zadə olduğunu" Şairli yolla doğulduğunu guman edən amma geybət etməklə cemaatın ətini yiyən şəxs yalandir. Halalzadə olduğunu guman edən amma mənimlə və övladlarımla olan imamlarla düşmənçilik edən şəxs yalandir. Halalzadə olduğunu guman edən amma mənimlə və övladlarımdan olan imamlarla düşmənçilik elən şəxs yalan deyir. Halalzadə olduğunu guman edən, amma zinanı etməyi çox sevən şəxs yalan deyir. Mütəalallahı tanıdığını guman edən, amma hər gecə gündüz Allahın huzurunda günah eləməyə cürət edən şəxs yalan deyir. Ey no Mənim vəsiyyətimi qəbul elə. Heç vaq zalımlara qulluqçu, muhasib, vergi məmuru və qasid olma. Ey Nəsil-i Rəhiməla, qohumluq əlaqələrini bərqərar elə ki, Allah da sənin ömrünü uzatsın. Əxlaqın yaxşı olsun ki, Allah da qiyamət günü sənin hesabını yüngülləşdirsin. Ey Nol, əgər qiyamət günü mənimlə bir yerdə olmaq istəyirsənsə, zülmkarının köməkçisi olma. Ey Nol, hər kəs bizi səfsə qiyamət günü bizimlə birgə olacaq. Əgər bir adamın daşa da məhəbbəti olsa, Allah həmin adamı qiyamət günü o daşla diriləcək. Ey nö, cemaat üçün bəzənib günahlar vasitəsilə Allahla mübarizə etməkdən qor. Əks halda Allah səni onunla görüşəcəyin zaman qiyamətdə rüsvay eləyəcək. Ey nö, sənin üçün dediklərimi öyrən və qoruyub saxla ki Dünya və axirət xeyirlərinə nail olmasan